Fotosintez. Bildiyiniz kimi həyat karbon birləşmələrindən ibarətdir. İndi sizə göstərəcəyik ki, tərkibində karbon olan karbon qazı bitkilər tərəfindən necə olur və canlı orqanizmlər tərəfindən necə təkrarən istifadə olur. İstifadə olunandan sonra isə o, yenidən karbon qazı kimi mühitə geri qayıdır. Gəlin karbon qazından başlayaq. Bilirsiniz ondan havada nə qədər var? Havanın tərkibində həcmcə 0,4% karbon qazı var. Amma biz təbii yanacaqlardan istifadə etməmişdən qabaq, bu rəqəm 0,28% idi. Fikirləşə bilərsiniz ki, bu elə də çox deyil. Amma bitkilər kökləri vasitəsilə götürdüyü minerallar, su və günəş enerjisinin köməyi ilə bütün orqanlarını böyüdür. Onlar günəş enerjisindən karbon qazını və suyu parçalamaq üçün istifadə edirlər. Geridə qalan karbon bitkidə toplanır. Bu proses bitkilərin yarpaqlarındakı xloroplastlarda baş verir. Bəs sizcə bu reaksiyanın adı nədir? Çox güman ki, bu reaksiya planetdəki ən vacib reaksiyadır. Fikirləşmək üçün videonu dayandıra bilərsiniz. Bu fotosintezdir. Əgər düzgün tapmısınızsa, afərin sizə. Foto işıq deməkdir və sintez isə qurmaq mənasını verir. Sadə dildə desək, əslində bu proses karbon qazını iki hissəyə ayırmaq və onun tərkibindəki oksigenin təbiətə buraxmaqdır. Bitki tərəfindən saxlanılan karbon isə bitkinin böyüməsinə kömək edir. Heyvanlar isə öz növbəsində bitkiləri yeməklə karbon əldə edirlər. Təbii ki, bütün bunlar enerji tələb edir. Prosesi sürətləndirmək üçün bütün canlılar, heyvanlar və bitkilər oksigeni götürür və onu karbonla yenidən birləşdirərək təbiətə buraxır. Enerjinin azad olunması ilə gedən bu prosesin adını bilirsinizmi? Cavabı düşünərkən videonu dayandırın. Bu tənəffüs adlandırılır və burada həmin iki prosesin sadə izahı var. Ümumi halda günəş şüası molekulun rabitələrini qırır və yeni maddələr əmələ gəlir. Bunlar oksigen və karbohidratlardır. Hansı ki onlara karbonun və suyun birləşməsi kimi baxmaq olar. Karbohidrat molekulun sadə formulu CH2O-dur. Bu fotosintezdir. Enerji mənimsənildi və canlı orqanizm indi karbohidratdan istifadə edib gövdəsini və kökünü inkişaf etdirə bilər. Enerji qazanmaq üçün isə reaksiyanın əksinə getməsi lazımdır. Yəni, karbohidrat və oksigen yenidən birləşib karbon dioksid və su əmələ gətirməlidir. Bu proses isə tənəffüs adlanır. Gəlin bu iki proseslə daha yaxından tanış olaq. Hər ikisinin normal şəraitdə və temperaturda baş verməsi üçün katalizatora ehtiyac var. Katalizator işini canlı orqanizmlərdə fermentlər yerinə yetirir. Bundan başqa fotosintez üçün xlorofil pigmenti də lazımdır. Onun aktiv hissəsi maqneziumdur. Fotosintez reaksiyasının getməsi üçün xlorofil mavi və qırmızı şüanı günəş spektrindən udur. Yaşıl rəngi isə əks etdirir. Yarpaqların rənginin yaşıl olmasının səbəbi də budur. Reaksiya bir neçə mürəkkəb mərhələdə baş verir. Bu reaksiya planetimizin yaranışından bəri gedir. Sianobakteriya adlandırılan göy yaşıl yosunlar hələ də dəniz və okeanlarda mövcuddurlar. Bitkilərin yaşıl yarpaqlarındakı xloroplastların bu yosunlardan əmələ gəldiyi fərziyyəsi də mövcuddur. Əgər biz karbon qazı və su molekullarını karbon, hidrogen və oksigeni ayıra biləcək qədər günəş enerjisi tapsaq, bütün yaşıl enerji problemlərini həll edə bilərik. Elm adamları çalışırlar ki, xlorofilə alternativ katalizator tapsınlar. Digər yandan belə alternativ katalizator mövcud olsaydı, onun təbiət bu günə kimi istifadə etmiş olardı. Həmçinin tənəffüs prosesi üçün də karbohidratla oksigeni yenidən birləşdirə biləcək bir neçə ferment lazımdır. Bitki və heyvan hüceyrələrinin mitoxondriya adlanan hissəsində bir neçə reaksiya baş verir. İnsanlarda, heyvanlarda və bir çox onurğalılarda qan oksigeni ciyərdən və həzm olunmuş yeməyi bağırsaqdan bədənin digər hüceyrələrinə ötürür. Hüceyrələrdə karbohidrat və oksigen reaksiyaya girir və karbon qazı ilə su əmələ gətirir. Qan karbon qazını yenidən ağciyərə qaytarır və oradan xaric olunur. Bitkilər də nəfəs alırlar. Amma biz onu ancaq qaranlıqda hiss edə bilərik. Çünki günəş şüaları altında bitkilər fotosintez edərək nəfəs aldıqları oksigendən daha çox oksigen buraxırlar. Nəticədə oksigenin miqdarı artır. Amma videonu saxlayın. Bitkinin günəş şüası dəyməyən kökləri və toxumları haqqında fikirləşin. Onlar enerjini necə əldə edirlər? Cavab belədir. Onların sabit oksigen dəstəyinə ehtiyacı var. Yəni, torpaqda çoxlu miqdarda oksigen olmalıdır və su ilə tam dolmamalıdır.
Köklər üzvi maddələri yarpaqlardan qəbul edirlər. Toxumların isə özlərində kifayət qədər enerji olur. Onlar böyüyüb enerji əldə edənə kimi ehtiyatda olan enerjidən istifadə edirlər. Tənəffüs prosesi yanma prosesi ilə oxşardır. Hər iki halda oksigenlə reaksiya baş verir. Tənəffüs prosesində qida ilə, yanma prosesində isə yanacaqla. Hər iki reaksiyada karbon qaz yaranır. Tənəffüs prosesi üçün normal temperatur və kifayət qədər ferment lazımdır. Amma yanma prosesi üçün isə katalizator lazım deyil. Sadəcə yüksək temperatur lazımdır. Bu video Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində qalib olmuş Kimyafobiya ilə mübarizə layihəsi çərçivəsində tərcümə edilib.